Kongo Demokratik Respublikası geniş miqyaslı daşqının əsrinə çevrilib. Afrikanın Nildən sonra ən böyük ikinci çayı Kongonun məcrasından çıxması nəticəsində paytaxt Kinshasa'da evlər və yollar su altında qalıb. Nəqliyyatın hərəkəti iflic olub. 15 milyon nəfərin məskunlaşdığı paytaxta zəif şəhər salma layihəsi və infrastrukturun lazımı səviyyədə olmaması vəziyyəti daha da ağırlaşdırır. Bir neçə çay və kanalın keçdiyi şəhərdə körpülər də gözdən itib. Kongo çayının daşması son vaxtlar ölkədə 300-dən çox insan həyatına son qoyub. İndi bu çayda suyun səviyyəsi 6,2 metrə çatıb ki, bu da 1961-ci ildən indiyədək ən yüksək göstəricidir.